elə sənət insanlar var ki, bax bu gördüklərini, yaşadıqlarını özü yaradır. Bəli. Rəsimlərə, nə bilim, bəstəkardırsa nəğmələrdə, şairdirsə sətirlərdə. Bax belə sənətkarlardan birini hal-hazırda bir sənətkar rubrikamızda istəyirik ki, görək. Bəli, çünki biz demək olar ki, texnoloji fotolardan keçirik canlı şəkildə yaradılan rəsimlərə. Bəli, və bu rəsimlərin də sahibini dəvət edək. Artıq studiyada rəsimlərlə də tanış olmuşuz. Azərbaycan Rəssamlar İttifaqının üzvü, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin baş müəllimi Mir Aziyar Abdullayev. Buyurun, xoş gəlmişsiniz. Sabahınız xeyirli olsun. Sabahınız xeyir olsun, Mir Aziyar müəllim. Xoş gördük sizi. Tablonuzun önünə keçə bilərsiniz. Olar mı, mən sizin emalatxananıza biraz yaxınlaşım. Xoş gəlmişsiniz. Necə deyərlər? Xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Sağ olun, çox sağ olun. Uğurlar arzulayıram bu gözəl gündə sizə. Xudafərin görürsünüz. Bəli, hələ iş gedir. İş gedir. Tamamlanmamış bir rəsimdir. Tağlar, Azərbaycan bayrağı. Eyni zamanda bu gündə Xudafərinin erməni tapdağından azad olması gündür. Məhz bu gün bayraq sancıldı. Bəli. Bizim rəşadətli oğlumuzun, oğlumuzun, igid oğullarımızın sayəsində Ali Baş Komandanımız başda olmaqla. Ona görə siz də bu gözəl anları belə deyək, rəsimlərdə göstərdiniz. Onunla əlaqədar mən istədim bir bu əsəri bir yaradım burada. Tamamlanmayıb düzdür, amma rəssamların baxışı tam fərqli olur. Sadəcə mənə maraqlı gəldi bu rənglərin istifadəsi payız fəslinə təsadüf etdiyinə görədir, yoxsa siz tamam başqa bir şey orada anlatmaq istəmirsiniz? Ümumiyyətlə bu hansısa bir kavalistikadır, rənglərdir. Yəni deməzdim ki, konkret payıza aiddir. Sadəcə hansısa bir, həm də heç tamamlanmayıb. Xudafərin 4 mövsümdə də bizə əzizdir, doğmadır, payızı da, qışı da gözəldir, yayı da gözəldir. Bəs o bir işlərinizdən danışaq. Bu işi mən 2020-ci ildə, deməli 8 noyabrdan sonra. Bəli, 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 əlbəttə. Mən həmişə görürəm də onu, nəsə özümdə hiss eləyirəm. Bu Qalib Əsgərdir, bu işin adı, əsərin adı. Bu Qalib Əsgərdir. Adətən əsərlər haqqında rəssamlar üçün biraz çətindir danışmaq. Yaradırlar və foto rəsim özü danışır. Sonra? Bu isə missiyadır. İlk olaraq göstərdi. Bu daha bir qlobal işdir. Yəni, burada çox mənalar var. Bəli. Adətən mən əsəri yaradanda tamaşaçının özünə Azər müəllim, əsəri yaratmışsınız çox sağ ol, amma siz bugün elə gözəl bir gündəmi əhatə eləmişsiniz ki, məhz Xudafərin rəsimi, yenə də təkrar edirəm, məhz bir il bundan əvvəl Azərbaycan bayrağı Xudafərinə sancıldı. Xudafərin azad oldu düşmən tapdağından. Biz könül, mani olmayaq, mən belə düşünürəm. Çünki vaxtınız çox olsun. Əksinə, biz çox gözəl hətta ifalarla belə sizi ruhlandıracaq və Efrəs onunla gedə bizimlə birlikdə siz bu tamamlanmamış rəsmi gördünüz hal-hazırda və efirin sonuna yaxınlaşan dəqiqələrdə isə tam hazır şəkildə bu rəsimlə biz yenidən tanış olacaq. Mən fikir verirdim bizim rəssamımız belə fikrin cəmliyib işinə, köklənib işinə, düzdür. Sanki fırçanın hərəkətində də fərq hiss olunur da, Rəşad. Musiqi var idi. Təsir edir həqiqətən ruhumuza, musiqi çox təsir edir. Amma rəsmə necə təsir edir? Baxaq ki, hansı dəyişikliklər var? Biraz da aydınlaşdı rəsim, biraz da çıxdı önə. Yavaş-yavaş proses gedir və bir şey də qeyd eləmək istəyərdim ki, bir var emalatxanada işləmək. Orada da musiqi ilə işləyirəm. Hətta özüm də ifa eləyirəm. Yəni, nə ifa eləyirsiniz? Adətən caz, muqam, belə... Fortepianoda. Fortepianoda. Nə gözəl. Amma ki... İstəsəniz o da var. Çox sağ olun. Repertuarda o da var. Sağ olun, çox sağ olun. Bu dəfə mən bir rəssam kimi fəaliyyət göstərəm. Amma ki, necə deyim sizə? Bəli. Studiyada işləməyin ayrı bir aləmdir. Burada işləməyi deyirsiniz, ayrı bir aləmdir. Nə xoş ki, həqiqətən sizə bir xoş təsirat yaratdı studiyada. Çünki biz düşünürük ki, hər rəssamın öz aurası var və bəzən rəssamlar da sevir ki, sakit şəraitdə işləsin. Yəqin ki, bu da rəsimdən rəsmə fərqi var, çəkilən rəsimdə. Mir Aziyar Abdullayev bizimlə idi bugün ilk dəqiqələrdən. Özə Xudafərinin boyun alınması ilə, yəni geri qaytarılmasının bir illiyidir. O ilə bağlı... Azərbaycan bayrağı Xudafərin köprüsünə sancıldı bir il öncə. Monitorda da izləyirik, görürük.